Mayın 26-sında saat 16-radələrində Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonunun Rəzlərə kəndə arasından keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat-diversiya qrupu tərəfindən Azərbaycanın dövlət sərhədinin pozulması qarşısalınıb. Bu barədə Baş Prokurorluq və Dövlət Sərhəd Xidməti birgə məlumat yayıb. Belə ki, sərhəd döyüş məntəqəsində xidmətdə olan hərbi qulluqçularımızın sayıqlığı nəticəsində təxribat-diversiya qrupunun hərəkəti vaxtında aşkarlanaraq zəruri tədbirlər görülüb və nəticə ədəir Ermənistan silahlı qüvvələrinin 2 hərbi qulluqçusu saxlanılıb. Faqla bağlı Azərbaycan Baş Prokurorluğunun istintaq idarəsində aparılan araşdırma zamanı Ermənistanın hərbi qulluqçuları Hava kimyan Harut Yuriki, Qazaryan Karen Ashoti və qeyrilərinin qabaqçıdan əlbir olan bir qrup şəxs qismində birləşib özləri ilə daşıdıqları udlu silah və döyüş sursatları ilə birlikdə gömrük nəzarətindən kənar keçməklə Azərbaycanda ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq yaxud Azərbaycan dövlət hakimiyyət orqanları tərəfindən respublikamızın ərazi bütövlüyü ziddinə qərar qəbul edilməsinə təsir göstərmək və milli düşmənçilik salmaq məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması üçün sərhəd qoşunlarının ən saylı hərbi hissəsinin hərbi qulluqçularına odlu silahla atəş açmaqla onlara qarşı zor tətbiq edib terror aktı törədəcəkləri ilə hədləmələrinə əsaslı şübhələr müəyyən edilib. Qeyd olunanlarla bağlı baş prokuror tərəfindən cinayət işi başlanaraq ibtidai istintaqın aparılması baş prokurorluğun istintaq idarəsinə həvalə edilib. Harud Havakimyan və Karen Qazaryan şübhəli şəxs kimi də tutularaq istintaqa cəlb olunub. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam edir. İstintaqın gedişatı və nəticəsi barədə ictimaiyyətə ətraflı məlumatın verilməsi təmin ediləcək.